Təcili xəbər. Cahangir Əsgərov vəzifəsindən kənarlaşdırıldı. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti Cahangir Əsgərov vəzifəsindən kənarlaşdırılıb. Reaksiya TV qaynar info ajanslarından xəbər verir ki, hazırda Azalda yoxlamalar aparılır və təhvil təslim prosesi gedir. Hazırda Azala rəhbərliyi Qapalı Səhmdar Cəmiyyətinin 1-ci vitse prezidenti Samir Rızayevə tapşırıldı. Yaxın vaxtlarda Cahangir Əsgərovun vəzifəsindən azad olunması ilə bağlı sərəncamlı imzalanacağı gözlənilir. Məsələ ilə bağlı Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin İctimaiyyətlə Əlaqələr Xidmətinin mətbuat katibi Nərmin Xəlilovaya müraciət elədi. Qurumun sözcüsü bu barədə məlumatının olmadığını bildirdi və rəsmi sorğu göndərməyimizi istədi.